gün dünya Fələstində tökülən körpələrin qırmızı qanın görür. Amma görə-görə buna sükut edir. O da İmam Xomeyni ağa fəryad vırdı müsəlmanlara. Dedi müsəlmanlar, Quds günün dərk edin. Bizim hədislərimizdir. Mən əsləhədələm yəhdəmə bu umuril muslimin fəleysədi muslim. Hər kəs sübh eləyək. Amma müsəlmanların dərdi qəmi onları maraqlandırmaya belə bir adam müsəlmandır. Bu sözü mən bir dəfə bu cümə xütbəsində demişəm, təkrarında deyib görmürəm. İsraillə Livan Hizbullahi arasında o 30 neçə günlük müharibədə ondan sonra İsrail bir dənə jest elədi. Amerika ilə İsrail bircə bir jest elədilər. Nə elədilər? O adamlar ki, İsraildə dedilər orada tələfat olub, bir təyyarə məclisdən uzaq. İt. Bunlar hazırladılar. Təntənəli formada bunlar otuzdurdular bu bir təyyarə iti İsraildən. Bunlar uçdu Amerika'ya. Amerika'da da təntənəli qarşılama mərasimi keçdi. Bütün dünyaya da car çəkib doldurdular. Nə? Dedilər, bunlar Livanla müharibə zamanı yiyələri ölmüş sahibsiz itlərdilər. Bu cəhətdən ki, bu yetim itlərə yiyə duran olsun, Amerikada xeyriyyəçi insanlar bunlara sahib durmaq məqsədilə könüllü surətdə müraciət edirlər. İndi bu itlər təntənəli surətdə ora gedir. Bütün dünyaya bunu göstərdilər. Doğrudan belə İraqda, Əfqanistanda, Keşmirdə, Azərbaycanda, Fələstində və başqa-başqa müsəlman ölkələrində doğrudan valideynləri bunların silahları ilə, bunların istəkləri ilə, bunların projeləri ilə öldürülmüş, yetim qalan o körpələr, yəni doğrudan bu yəhudilərin, sehyonistlərin iti qədər ərzəş qaydırlar. İki qədər bunları dəyərləndirmirlər. Bugün dünyanın bizim el dilidir, söy vələdi dönüb. Bugün dünyada hər nəyin qiyməti var insandan başqa. Özəlliklə, əgər o insan müsəlman olsa, bugünləri bizim giriftarlığımızın bir dənə səbəbi var. Elə bilirsiniz, bu təcavüzkar insanları geri otuzdurmaq olmaz. Yadınızdadır, Səddam Kuveytə hücum elədi. Səddam Kuveytə hücum eləyəndən sonra 2 günün ərzində Səddamı geri qaytardılar. Bə nə təhər olur? 20 ildə Ermənistanı geri qaytarmaq olmuş. Bə nə təhər olur? 48-ci ildən hələ hesablasaq indiyə qədər 48-dən bu yana Fələstində, qan içində, avtomat səsi altında, güllə sədası altında, evi başına sökülən insanlar elə o müsibətlə doğuldular, müsibətlə də ömür qutardı, getdi. 48-dən bu yana neçə faiz insan sağ qalıb? Elə təbii ölümlə gedənlər getdi, qutardı. Bir ömürdür bunlar zülmə məruz qalıblar. Niyə? Buna görə ki, hegemon ölkələr sehyonistlərin arxasında durur. Buna görə ki, onları evlərindən didərgin salırlar, evin söküb, yəhudi şəhərcikləri salırlar, kimə? Heç kim, hamının evi var. Dünyanın cuşən kənarında birdən birinin böyük nənəsi yəhudi qızı olubsa, onu tapırlar, aparırlar orada, sakinləşdirirlər ki, bura bizimdir. Amma oranın əsrlərlə yerli əhalisini didərgin salırlar, balalarını öldürürlər, cavanlarını tuturlar, zindanlarda çürüdürlər, nə var, nə var? Sehyonizm beləsidir. Müsəlmanlar İmam Xomeyni nida elədi. Müsəlmanlara nida elədi. Və Qudsün barəsində olunan bu nida təcavüzə, zülmə məruz qalmış insanların hamısının haqqındadır. O zaman bu cəhətdən ki, Quds gündəm dedi İmam Xomeyni, Qudsü ünvan elədi. Bugünləri biz müsəlmanlar, dünyanın hər bir yerində hər bir insana zülm olunur. Və ədalətsiz hegemon qüdrətlər buna dözür, səbr eləyir. Biz onları məhkum edirik. Və müteal Allahdan istəyirik, müteal Allah özü. Bu zalim qüdrətləri bir zaman İslamın qeyrətli oğlanlarının əlinə məhvinə abud edir. Zülmə məruz qalan insanları
öz mərhəmətinə tuş gətirsin. İnsanlara zülm eləyənləri zülmlərin, şərlərin özlərinə qaytarsın. Allah bizim qəlbimizdə insaniyyətə bütövlüklə və müsəlmanlara özəlliklə zülm eləyən insanlara qarşı qarşılıqlı nifrət yaratsın. Allah sənə and verirəm əzəmət və böyüklüyə. Bu Ramazanın hörmətinə dünyada oruç tutub niyayiş dua edən müsəlmanlar hörmətinə bu müsəlman cəmiyyətinin sərgərdan rəhbəri Həzrəti Höccət İbnül Həsəni bu xalqa yetirginə o ağanın mübarək qəlbin bizlərdən razı elə.